Oy qardaş, oy, bu dərmanları almağa pulum yoxdur. Dilənməklə varlanmaq istəyən qohumlar yeni biznes qururlar. Şəmi, mən dünən nənə kimi dilənmişəm. Mən rovna 1200 manat 90 köpük pul yemişəm. Bir dənə yazıq sifət al, biraz da, biraz da, çox. Sana bütün günü toylarda sana, kazanırsan sana 20 manatın yoxdur. Var, vermirəm. Heç olmasa qəpiyi ver, alamərəm. Sum qayta gələm, yoxluğum yoxdur. Bu işdə uğur qazanacaqlarını düşünən Şəmi və qohumlarını nə gözləyir? Ay qardaşlar, nətərdir, eycahanlıqdır mənim qardaşım. Sən nətər lalam köram, sən mənlə danışırsan. Hə, sən öl, deyirəm lalam, ağzımı açdırma mənim. Deyirəm köram, kəram da başa düşmürsən sən məni. Qəpikləri qoy stolun üstünə denən yığdığımız bunlar da gün ərzində. Kağız pulları da pinqvin klokun üstünə qoyub udursunuz. Keçən dəfə kimi onun çeyləyəcəkdə sonra. 15 mart. Saat 22.15-də ATV-də. Baş sponsor Hell Energy. Sponsorlar İrşad Electronics, Giper Gips məhsulları, Leylək bezləri. Partnyorlar Kasap Dönər, Bol Ət, Gütek Formen kişi salonu.